Salam əziz izləyicilər. Azərbaycana gətiriləcək avtomobillərdən utilizasiya haqqı tutulacaq. Artıq bu yenilik təsdiqləndi. Deməli, gömrük ərazisində gətirilən və istehsal buraxılış vaxtından 4 il keçən minik avtomobillərinin gömrük rəsmiləşdirilməsi zamanı tullantılar haqqında qanuna uyğun olaraq müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi məbləğdə utilizasiya haqqı alınacaq. Burada raritet, yəni nadir mini avtomobilləri və gömrük ərazisinə müvəqqəti gətirilən mini avtomobilləri istisna təşkil edir. Bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi gömrük məcəlləsinə dəyişiklikdə əksini tapıb. Bu qanun 2024-cü il fevralın 1-dən qüvvəyə minəcək. Prezident İlham Əliyevin bugün imzaladığı müvafiq fərmanla isə nəqliyyat vasitələrinin utilizasiya haqqının məbləği, güzəşt məbləği və birdəfəlik ödənişin həcmi isə Nazirlər Kabineti tərəfindən müəyyənləşdiriləcək. Fərmana əsasən Nazirlər Kabineti 3 ay müddətində nəqliyyat vasitələrinin utilizasiya haqqının məbləği, güzəşt məbləği və birdəfəlik ödənişin həcmini Azərbaycan Prezidenti ilə razılaşdırmaqla təsdiq etməlidir. Bu müddət ərzində Nazirlər Kabineti nəqliyyat vasitələrinin utilizasiya fondunun vəsaitinin formalaşdırılması və istifadə qaydasında Azərbaycan Prezidenti ilə razılaşdırmaqla təsdiqlənməlidir. Qeyd edək ki, utilizasiya nəticəsində əldə edilmiş yararlı materiallar və əşyalar isə satılacaq. Utilizatorlar tərəfindən utilizasiya edilmiş nəqliyyat vasitələrindən əldə olunmuş yararlı materiallar və əşyalar mülki qanunvericiliyə uyğun olaraq bağlanmış müqavilə əsasında ehtiyat hissələrinin emalı və satışı ilə məşğul olan sahibkarlıq subyektlərinə satılacaq.